Assalamu alaykum, əhli vallahi və dəyərli müəllim bacı və qardaşlarım. Növbəti e, sualımız və bu da ümmətin imamlarından olan Muhammed e, Sale al-Usaymin rahimahullahə verilir. Və soruşurlar ki, sünnət namazlarını qəza etmək olar mı? Yəni əgər sünnət namazları kimsə müntəzəm daima qılırsa və hər hansı bir səbəbə görə namazı buraxarsa, sünnətlərini sonradan qıla bilərmi? Sual verən soruşur ki, sünnət namazlarını qəza etmək olar mı? Cəwabında Şeyx Səmi Rəhməhullah deyir ki, bir kəs müntəzəm qılınan sünnət namazlarını buraxarsa, bunları qəza etməsi də sünnətdir. Bu barədə dəlil olaraq Şeyx Səmi Peyğəmbər salsə iləmin süb namazına yatıb qalmaları barəsində Buxarə müsnəli keçən hədisi zikirlər və söylənir ki, orada Allah rəsulu və sahabelər süb namazına yatıb qaldılar və yalnız günəş qalxandan sonra oyandılar və onlar əvvəlcə fəcr, yəni süb namazının sünnətini qıldı. Sonra isə nədir? Fərzə qıldı. Deməli bu dərildir ki, əgər bir kimsə müntəzəm olaraq sünnətləri qılırsa və har hansı bir səbəbdən sünnəti buraxarsa, sonradan gəlib o sünnətləri qıla bilər, lakin bunu daima belə etməmək şərti ilə. Doğrusuna ola bilər. Assalamu aleykum və rahmetullah.